Fevralın 17-sində Bakı Ağır Cinayətlər Məhkəməsində hüquq müdafiəçisi, hüquq maarifçiliyi cəmiyyətinin rəhbəri İntiqam Əliyevin cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Prosesə hakim Rasim Sadıxov sədrlik edib. Proses başlayan kimi hakim zərər çəkmiş Gülşən Orucovanın ifadə verəcəyini elan edib, lakin İntiqam Əliyev etiraz edərək vəsatətlə çıxış edib. O ittiham aktının ona aydın olmadığını, nə də günahlandırıldığını bilmədiyini deyib. Hakim vəsatəti təmin edib və təkrar ittiham aktını oxumağa başlayıb. İntiqam Əliyev ittiham aktını oxuduğunu, ancaq nədə ittiham olunduğunu bilmədiyini deyib və izah istəyib. Hakim onun sualını siz nədənsə zərər çəkənin ifadəsini verməsini istəmirsiniz deməklə cavablandırıb. Bundan sonra İntiqam Əliyev indiyə dək heç bir normal vəsatətlərinin qəbul edilmədiyini əsas gətirərək məhkəmə heyətinə etiraz edib. Məhkəmə etirazı qəbul etməyib. Daha sonra proses zərər çəkmiş Gülşən Orucovanın ifadəsi ilə davam edib. İstintaqda da o ciddiyyətli ifadələr verib və onun cəmi 3 dəfə dindirilməsi rəsmiləşdirilib istintaqda. Ancaq öz də ifadəsində bildirdi ki, dəfələrlə, yəni hətta 10 dəfədən çox onu istintaqa dəvət ediblər və onun ifadəsi istintaq dövründə də bir neçə dəfə dəyişdiyindən bu on deməyə əsas verir ki, istintaq dövründə ona təzyiqlər olunur və o ifadəsini dəyişibdir. Hazır ki, ifadəsi, yəni həqiqətə uyğun ifadələr kimi biz qəbul eləmirik, yəni həqiqətə uyğun ifadələr deyil. Və biz hesab edirik ki, bu ifadələr yalnız ona qarşı hansısa təzyiqdən irəli gələn ifadələrdir. Hüquq maarifçiliyi cəmiyyətinin rəhbəri İntiqam Əliyev 2014-cü ilin avqustunda həbs olunub. O, vergidən yayılma, vəzifə səlahiyyətlərindən sui-istifadə və qanunsuz sahibkarlıqda ittiham olunur. Mart ayının üçünə təyin olundu. Gülşən Orucovanın istintaqda verdiyi ifadələrlə hazırda verdiyi ifadələr arasında ciddiyyət var idi. Ona görə vəsadət qaldırdıq və məhkəmə bu vəsadətimizi təmin elədi. Növbəti iclasda onun ifadəsi elan olunacaqdır. Ondan sonra biz suallarımızı yenidən davam etdirəcəyik.